ve bihi nasta'in ve huve hayrun nasirin ve mu'in. Amma ba'd. Şeriat meseleleri barasında danışırdık. Mövzumuz namazın hükümleriydi. Geldik, yetiştik namazın hükümlerində. Namaz halında insanın şək etməsinə. Ki insan bəzən zihnində bəzi şəkkilər yarana bilir namaz halında. Namazın rükətlərinin sayında və yaxud namazın bəzi əməllərini yerinə yetirib yetirmədiyində, onların sayında, səcdələrin sayında insanın zihnində bəzən şəkkilər yarana bilir. O zaman bizim vəzifəmiz nədir? Namaz görürsən pozulur, yoxsa namazı biz davam etməliyik? Dedik ki, 23 dənə şəkk var namazda. Onun 8-in saymışdıq, dedik ki, o 8 dənə şək namaz əsnasında baş verərsə, o namaz artıq batildir, o namaz yenidən qılınmalıdır. Dedik, o 23 dənədən 6 dənəsi nədir? Səhih, 6 dənəsi eytina olunmayan şəkkilərdir. Onlara deyiblər, əhəmiyyət verməyin, o şəkkilərə diqqət etməyin, o şəkkilər baş verərsə namaz halında, namazınızı davam edin, etina etməyin o şəkillərə. Onlardan 3 dənəsini dünənləri dedik. Dedik ki, biri budur ki, yeri keçmiş əmələ görə şəkilləmək. Bir əməl ki, artıq onun yeri keçib. Məsələn, həmdin oxuyub oxumamaqda mən şəkk etmişəmsə, artıq rükuyə yetişmişəmsə, onun vaxtı keçib, deyir, o şəkkə etina etmə, namazı davam eləcənə. İkincisi, salamdan sonraki şəkkilərdir. Ki, namazın salamı deyildi qutardı. Namazın salamı bitəndən sonra namazın hansısa bir hərəkəti barəsində insan zeyhində şəkk yaransı ki, bunu etdim ya etmədim, o zaman deyiblər, buna etina etmə, namazı səhihdir. Üçüncüsü, dedik, namazın vaxtı keçəndən sonra olunan şəkkidir. Məsələn, artıq şam əzanı verilib, mən şəkk edirəm ki, görəsən, mən zöhrə əsri qıldım ya qılmadım. Bu zaman deyiblər, şəkkə etina etmə. Dördüncü ki, bugün barəsində danışacaq, o şəkkidir ki, kəsir-ü şəkk deyirlər. Kəsir-ü şəkk, yəni çox şəkk edən insan. Bir insan ki, çox şəkk edir namaz halında. Deyiblər, o cür adam da şəkkinə etina etməsin, fikir verməsin. Kəsir-ü şəkk kimə deyilir? Nə qədər adam şəkk etməlidir ki, o adama artıq kəsir-ü şəkk deyilsin? Deyiblər, bir namazda 3 dəfə şəkk edə, məsələn, bir dənə zöhr namazında 3 dəfə şəkk eləmsən, bir dəfə səcdələrin sayında şəkk elədin, bir dəfə 3 deyəm ya 4 deyəm də şəkk elədim. Bir dəfə mən həmdə oxudum ya oxumadım şəkk elədim. Bir namaz əsnasında bir adam 3 dəfə şəkk edirsə, bu adam kəsir-ü şəkkidir. Və yaxud 3 namazda ardıcıl hərəsində bir dəfə şəkk eləyən adam. Məsələn, mən sübh namazında da şəkk elədim bir dəfə. Zöhr namazında da bir dəfə şəkk elədim. Əsr namazında da bir dəfə şəkk elədim. Artıq nədir? Bu adam kəsir-ü şəkkidir. Bu, elə hey şəkk gelir namazlarında. Ona görə bu adam deyiblər, şəkkinə etina etməyəcək. Lakin bir dənə istisnai hal qoyublar burada. Deyiblər, bu şəkklər insanda normal halətdə olsun. Qorxu, həyəcan, hər hansı bir fikir ücbatından olmasın. Yəni, mən normalda kəsir-ü şəkk deyiləm. Sadəcə bu günləri mənim bir problemim var, elə fikrim o problemin yanında qalıb, namaz əsnasında mən çoxlu şəkk eləmişəm. Mənə kəsir-ü şəkk deyilməz. Və yaxud həyəcanlanmışam, nədənsə qorxmuşam, fikrim dağınıqdır. Amma normal hallarda mənim fikrim elə yerində olur, mən bu qədər şəkk edən adam da öləm. Bu adam kəsir-ü şəkk deyilməz. Kəsir-ü şəkk o adama deyirlər ki, daim normal halında bu cürdür. O adama kəsir-ü şəkk deyilər. Kəsir-ü şəkkin vəzifələri nədir? Namazda insan şəkk etsə, vəzifəsi nədən ibarət olacaq? Nə etməlidir? Biri budur ki, şəkkin çox tərəfi namazı batil etmir. O zaman kəsir-ü şəkk onu tutacaq.
Məsələn, şək gedir ki, kəsir şəkkidən söhbət gedir, çox şək edən adam. Şək gedir ki, namazı 4 rəkət qıldım ya 3 rəkət qıldım? 4 rəkət ki, namazı batıl etmir, namaz 4 rəkətlidir. Deyiblər, fikrini elə 4 rəkətə qoyub tamamlasın. Şəkkini bu cür götürəcək. Şəkkin çox tərəfi namazı batıl edirsə, o zaman az tərəfin götürəcək. Məsələn, şək gedir ki, mən 4 qılıram, yoxsa 5 qılıram. 5-dirsə namaz problem yaranır da. Deyiblər, o 4-də qoyacaq fikrini. Deyəcək, elə 4 deyəm, namazın davam eləyəcək. Yerinə yetirilməsi namazı batıl etməzsə bir əməl. Məsələn, namaz qılır, şək gəlir ki, bir səcdə etdim, yoxsa iki səcdə etdim. Normal adamlar bunu şək gəliyəndə demişdi, nə etməlidir. Amma kəsir-ü şək bu şək gəlir, bir səcdə eləmişəm, iki səcdə eləmişəm. İki səcdə eləyəsə, bir səcdə edibsə, namazda onsuz da nədir, batıl olmur. Çünki rükün namaz da öyr. O zaman fikrin qoyacaq ki, elə iki səcdə eləmişəm. Oturub təşəhhüdünü deyəcək. Getməyəcək bu şəkkin dalıca. Şəkki namazı batil edən işlərdən biri olarsa, məsələn, namaz qılan halında şək gəlir ki, rükunu bir dənə eləmişəm, yoxsa iki dənə eləmişəm. Rüku, rükunu namazda da demişdi. Artıq olsa nə olur? Namaz batil olur. Bu cür adam deyiblər, rükunu namazlarda şək gələsə, binanı qoyacaq, aza ki, namazı batıl olmasın. Çəkilir, bir dənə deyə, iki dənə. Bir dənə deyilə, namazı qıl, tamam elə. Bu cür insanların şəkkinə, etina olunmaz. Bir dənə də etina olunmayan şəkkilərdən də biri nədir? Cəmaat namazında imam və məmunların şəkkidir. Cəmaat namazı qılarkən. Əgər imam namazın rəkətlərinin sayında şək etsə, məsələn, imamın zəhnində gəldi ki, birdən şək elədi. Mən 3-dəyəm ya 4-dəyəm. İndi səcdədən qalxıb, bilmir 4-dədir təşəhhüd desin, yoxsa 3-dəyəm ayağa durun. İmam ki, şək elədi. Amma məmun, yəni iqtida edənlər, arxadakilər bilirlər ki, imam ya ümumi cəmaat namazı 3-dədirlər və yaxud 4-dədirlər. O zaman arxadakilər imama bir işarə ilə başa salmalıdırlar. Ki, məsələn, imam da bilməlidir ki, o 3-dəyəm, qalxmalıdır ayağa və cəmaat da qalxmalıdır namazlarını bu şəkildə qılmalıdırlar. İmamın o şəkkinə etina olunmayacaq. Və yaxud ona işarə eləməlidirlər ki, o day 4-dir, təşəhhüd salamıdır, namazı tamamla. Bu zamanda imamın boynuna ehtiyat namazı və yaxud hər hansı bir şey gəlməz. Çünki arxadakilər bilirdilər məsələni. Həmçinin imam yəqin bilir neçənci rəkətdədir. Məmunlar şək edir. Sən iqtida eləmsən, sənin zehnində şək gəldi ki, mən 3-dəyəm ya 4-dəyəm. İstəyirdin ayağa qalxasan, gördün imam təşəhhüd və salamı deyir. Artıq sənin də o şəkki və etina olunmayacaq. Dur elə cəmaatla bir yerdə qalsın, bu qədər insan səhv eləyə bilməzdi. Sən öz şəkki və etina etməyəcəksən. Bir dənəsini də axırınsın deyək, çox yormadıq sözü. Bunu da tamamlayaq. Bir də müstəhəbbi namazlarda şəkkə etina olunmaz. Müstəhəbbi namaz ki, insan qılır. Müstəhəbbi namazların rəkətlərinin sayında şək etsə, hökmü nədir? Kəsir-ü şəkkin hökmündədir. Kəsir-ü şəkki ki, dedik, rəkətlərdə şək eləsə nə olacaq? Müstəhəbbi namazda da şək elədin, kəsir-ü şəkkin hökmündəki kimisən, etina etmə. Nafilə namazların hissələrində şək etsə, istər rükun olsun, istər qeyri-rükun olsun. Yəni, rüku kimi bir məsələdə şək eləsə və yaxud səcdələrin sayındakı kimi işlərdə şək eləsə. Yeri keçməyibsə, nafilə namazlarda. Qaydı boşu görməlidir. Yeri keçibsə, şəkkinə etina etməyəcək. Yəni, müstəhəb namaz ki, qılursunuz evdə ya məsciddə,
Görürsən adamın ürəyinə bir şək gəldi də indi. Məsələn, gecə namazı qılır mömin, sayında bir görürsən ki, gecə də adam biraz da yuxulu vaxtıdır da şək gələdi. Bu 3-dü, 3-cü nafiləni qıllam, 4-cü nafiləni qıllam. Zehnin hansına gəldi, orasına qoy, namazı tamamla. İnşallah ki Allah qəbul edəndir. Və salamu aleykum və rəhmətullah.